Hanım, el işlerinizdir. Bəli. Çok güzel. Təbrik edirik. Bunlar da. Çok güzel bile. Sancaklar da özünüz yığmışsınız bile. Bəli. Ellerinize sağlık. Çok sağ olun. Çok geçeyim. Muncuq işləməkdir, kreativdir, buruşlardır, bunlar hamısı öz əməkdir. Özünüzü təqdim edilir sizə. Biz evi ilaha, aslında tarifi yansınsın, müzeyin əməkdaşı gəlir. Çox gözəl, çox şad oldu. İxtisaslı pedagoqam. Artıq 35-40 ilə yaxındır ki, əl işlə ilə məşğul olur. Gözəl, təbrik edir bir daha. Dəqən aldı. Salam Eynilə müəllim, necəsiz? Həmişəki kimi möhtəşəmdir sizin əl işləriniz. Sağ olun. Yaxşısınız, işləyə bilirsiniz yaxşı. İnşallah. Uğurlar ağa Eynilə müəllim. Gülə, zəmbil də toxuyursan. Aha. Heç bilmirdim. Çox zərif alınır. Gülay xanımın əl işləridir. Gülay xanım. Ya bu yaxınlarda festivalda iştirak eləmisiniz? Hə, dünən də festival oldu. Aha. Bulman Bazar Dayanıqlı İnkişaf Nahiyyəsi. Orada iştirak etmişəm. Çox gözəl. Təbrik edirəm bir daha. Çox sağ olun. Çox gözəl. Onu da qeyd edeyim ki, Gülay xanımın əl işləri çox möhtəşəmdir. Bu zəmbil toxumağı yenilik oldu. Zəmbil toxumağını bilmirdim doğrudan. Qəşəng. Grafikalarda boşluk var. Grafikalarda. Siz necəsiniz? Salam. Əziz həmkarlarım. Həmişə belə gözəl günlərdə, festivallarda, can sağlığı ilə babalar qrupunun üzvü Çingiz müəllim. Sizi bir daha salamlayırıq, sizə uğurlar arzulayırıq. Bu gün yəqin ki ifa edəcəklər, ev edəcəksiniz mahnı. Çox gözəl. Uğurlar.
Salam Anna xanım. Necəsiz? Ben öldürürüm. Ben sen işimi sakalımıza niye geldin? Tuğra Hanım salam. Salam. Siz serginizdi Tuğra Hanım. İsmail Mellim'in sağ ol. Ha, ahsen. İsmail Mellim, uğurlar size. Sizin sənətiniz dəmirsizdə düzdür mü İsmail Mellim? Bəli, bəli. Baxın hələ Lənkəranı. Həmkarımız çok gözəl alınıb. Lənkəranı meyvələrdən yığmışsınız. Ağladı. Tuğra xanımın deyəsi. Meyvə, sitrus meyvələri, Lənkəranın öz meyvələrindən. Güzel. Thank you.